Elşən Süleymanov, Glastek şirkətinin təsisçisiyəm. Bugün interyer və mebel forumunun iştirakçısı və spiker olaraq qatıldıq. Çox gözəl bir forum idi. Əslində gözlədiyimizdən daha da gözəl keçdi, daha da maraqlı və bol informasiyalı keçdi. Çox böyük zövq aldım, maraqlı suallar yönləndirildi və bu forumun davamını arzulayırıq. İnşallah daha da geniş bir auditoriyada, geniş bir məkanda həm sərgi xarakterli, həm də forum xarakterli bir tədbirdə gələcəkdə bir daha görüşmək üzrə.